Hər kəsə salam. Hər birimiz qorxulardan azad olmağın yollarını axtarırıq həmişə. Amma Çinlilər demişkən, ən yaxşı müalicə üsulu xəstələnməməyin özüdür. Yəni, qorxuya düşməməyin özü qorxudan, gələcəkdən mübarizə aparmağın zaten qarşısını alan bir məsələdir. Bunu necə eləyəcəyik? Bir insan bir şeyi çox istəyirsə, bir şeyin baş verməsini çox istəyirsə və yaxud da baş verməməsini çox istəyirsə, mütləq ki, o insan həmin o qorxunu yaşayacaq və yaxud da gələcəkdə o qorxu ilə üz-üzə qalıb onunla mücadilə etmək məcburiyyətində olacaq. Yəni, həyatda hər şeyə yetərincə, qədərində dəyər verin. Lazımından çox dəyər versəniz və lazımından çox istəsəniz bir şeyin baş verməsini və yaxud baş verməməsini mütləq şəkildə həmin hadisənin, həmin mövzunun qorxusunu yaşayacaqsınız. Hər birinizə bu qorxuların yaşamamağı arzu edirəm və hər şeyini dəyərində olmağı və dəyərində yaşamağı arzu edirəm. Özünüzdən müvəffəq olun, hələlik.